Daxili İşlər Naziri Vilayət Eyvazov, sən yenə bir nəfəri, sənin o küçük polislərin, onsuz nə olur sənin ayağa yazılır. Sənin küçük polislərin Zərdabda bir nəfəri gəlib evindən tumanla çıxardı bana. Mənim məlumat gəlib çatıb. Vilayət Eyvazov, bunu görürsən, bax burada indi hələ ki Mehribanla özümü şey eləmişəm, hələ hazırlıq işləri gedir. Bugün bazar günündə hər yer bağlıdır. Sabah gedəcəm onun qırmızı rəngini alacağım. Bax, eləməyən kişi oğludur. Bunun qırmızı rəngini alacağım. Bir dənə də Mercedes tumanı alacağım. Bu yox, Mercedes tuman. Bax, qırmızını sənə geyindirəcəm. Geyindirəcəm. Video çəkəcəm rəqs edən yerdə. Və Mercedes-də geyindirəcəm Mercedes tumanı. Vilayət Eyvazov, eşitsənmi? Səni özüm ölüm deyirəm, yaşadığım şəhərdə gəzdirəcəm səni. Elə bir ki, ayağına şey bağlayacağım, taxta düzələm, rolik düzələcəm, təkəri. Ona qoyub gəzdirəcəm səni, vilayət olacağım. Və şəkilinə kəsəcəyəm belə yumru. Sənə şəkilə yapışdıracağım, parik yerində qalacaq. Və o polisə yazılmış şeylər var, kepqalar. Taxacam o kepqanı, sənin şəkilin. Bir dənə də pagonunu çalışacağım, tapsam pagonunu polisiyaya tapacağım. Kişiliyimə söz verirəm, bunu eləyəcəm Vilayət Eyvazov. Sən Zərdab rayonunda bir nəfəri, sənin küçüklərin gəlib arvadının gözü qabağında tumanla çıxardı. Mən sənə göstərəcəm Vilayət Eyvazov. Əslində bu sürprizi mən Mehribana, o Mehriquşa hazırlayırdım. Amma sən qabağa düşdün. Bunu sənə söz verirəm, 3 gün içində bu video gələcək. Mercedes tumanı alacağım, girəcəm qadın dükanına, utanmadan alacağım. Geyindirəcəm, səni gəzdirəcəm. Bu liftçiyində qırmızısını alacağım. Bay, belə də geyindirəcəm futbolkanın üstündən. Sən görəcəksin, dediyim kimi kepka, fraşka, şəkilini çıxardacağım, yapışdıracağım. Sürprizlərimi gözlə, sənin dalını dağıtacağım, ayə. Götün oğlu, ayə. Sən şeydir də, Ramil Subovun qabanında bax belə liftçi tuman geyinirdin, oynuyordun. 2000-ci illərdə Vilayət Eyvazov, sən çubuş edin, çavuş edin. Getdin götünü verə-verə, gəldin general oldun, hə? Çubuşdan. Qayda bir çubuş edin, ne sən? Götünü verə-verə, gəldin nazir oldun, götün şişib sənin. Hə? Yasamalda bir nəfəri evindən hələ çıxartdın, indi Zərdabda bir nəfəri çıxartmışsan, hə? Mənim ata-baba torpağımda. Mən sənə sübut eləyəcəm. Mən sənə göstərəcəm Vilayət Eyvazov. O liftçiyi sənə geyindirib gəlməsən, mən şərəfsizim, gəzdirməsən, mən şərəfsizin oğluyam. Sən, Mehriban Əliyevə fikirləşmişdim, amma sən qabağa düşdün. Mehriban Əliyevə sonraya qalsın. Və bu bir gün olmayacaq. Bir neçə gün sənə fərqli-fərqli geyindirəcəm Vilayət Eyvazov. Və Azərbaycan xalqı, buradan sizə üzümü tuturam. Görürsünüz, bugün bir kişini arvadın gözün qabağında lifti tumanla gəzdirmək, bu ümumiyyətlə bir təhqirdir, bu bütün xalqa təhqir demək. Bilirsiniz bu nə deməkdir? Başqa ölkədə olsaydı buna görə üsyan olmuşdu. Həmin polis idarəsini başlarına uçurmuşlar. Amma biz sustuq yenə. Sustuq, ebi yox. Mən hərəkətimi eləyəcəm. Kim nə deyir, mənim şoşluqlarımı yiyir ki, ayıbdır, nə bilim nədir. Ayı qoysun o deyənlərə. Nəysə, Vilayət Eyvazov, səbirli ol. Bu əslində Mehriban üçün zəhmişdim belə. Amma bunun Mercedes tumanını yenə deyir. Bax, qandon da var. Qandonu da verəcəm hələ. Necə ki, sən, Ramil Subov səni prezervativdən qayırır da. Mən səni qayıracam, bilirəm necə eləyəcəm. Nəysə.